haqqında məlumat verim. Mən Qədir Ülvi Xalədinoğlu, 1988-ci ildə Ucar rayon Çini kəndində doğulmuşam. 2006-cı ildə öz həvəsimlə, öz xalqımı, millətimi, vətənimi sevərək Silahlı Qüvvələrin Ali Hərbi Məktəbinə daxil olmuşam. 2011-ci ildə həmin Ali Hərbi Məktəbi uğurla bitirdikdən sonra Silahlı Qüvvələr N saylı hərbi hissəsinə, 191 saylı hərbi hissəyə, Murov dağına təyinatla göndərilmişəm. 2015-ci ildə səhətimdə baş verən ağır xəstəliklə əlaqədar Silahlı Qüvvələrin hərbi hospitalına yerləşdirilmişəm. Bir il müalicə olunduqdan sonra məni düzgün müalicə olunmadığıma görə, xəstəliyim tam bərpa, səhhətim tam bərpa olunmadığına görə Silahlı Qüvvələrdən təxris olunmuşam. Tam müalicə olunmadan, müalicəm yarımçıq şəkildə Silahlı Qüvvələrdən təxris olunmuşam. Hal-hazırda ehtiyatda olan baş leytenantam, 2-ci qrup əliləm. Xəstəliyim isə bu illər ərzində daha da şiddətlənmiş, daha da kəskinləşmişdir. Xəstəliyimlə bağlı dövlətdə məxsus bir çox xəstəxanalarda, özəl klinikalarda müalicə olmuşam. 2 dəfə İran İslam Respublikasında müalicə olmuşam. Lakin müalicənin heç bir faydası olmamışdır. Vəziyyətim isə çox ağırlaşır hər keçən gün. Demək olar ki, fiziki əmək qabiliyyətim yoxdur. Bununla bağlı bir çox dövlət qurumlarına, dövlət məmurlarına müraciət eləmişəm. Həm rəsmi olaraq, dəfələrlə dövlət məmurlarının qəbullarında olmuşam, müraciət etmişəm. Mən döyüşçü olmağım barədə, hal-hazırda qaziyəm, vətənim yolunda, dövlətim yolunda, millətim yolunda mən əlil olmuşam, öz sağlamlığımı itirmişəm. Ancaq heç bir köməklik göstərilməyib. Dəfələrlə prezident aparatına, bir çox nazirliklərə müraciət eləmişəm rəsmi olaraq. Əlimdə də rəsmi məktublarım var, yazdığım məktublar var. Ancaq heç bir məktubuma cavab verilməmişdir. Ailəliyəm, 2 az yaşlı evladım var. Ailəmi isə aldığım cüzi təqaüdlə dolandırıram. Sizdən xahiş edirəm, mənim bu vəziyyətimi istimailəşdirin. Sosial şəbəkələrdə bunu istimailəşdirin.